Verilən məsələnin şərtinə nəzər salaq. Bir neçə üçbucaq verilmişdir. Gəlin əvvəlcə həmin üçbucaqları çəkək. Böyük bir üçbucaq çəkirik. Bu böyük üçbucaqdan belə bir hündürlük çəkək. Burada isə daha kiçik bir üçbucaq çəkirik. Kiçik üçbucaq. Bu bucağın ölçüsü 90 dərəcəyə bərabərdir. Bu perpendikulyardır. Q, S, P və T və R Mümkün qədər səliqəli çəkməyə çalışdım. Şəkil həqiqi ölçülərdə çəkilməyib. PQR üçbucağında QS/QV 1/3-ə bərabərdir. PT/PR bərabərdir 4/3. Bu kəsrin qiyməti nəyə bərabərdir? PST üçbucağının sahəsinin PQR üçbucağının sahəsinə nisbəti nə qədərdir? Hesablayaq. Bu məsələni necə həll edə bilərik? QS/QV = 1/3 aydındır. PT/PR = 4/3 davam edək. Verilənlərə nəzər salaq. PST sahəsi / PQR sahəsini tapmalıyıq. PST-nin sahəsi nəyə bərabərdir? Sahə = oturacaq vur hündürlük vur 1/2. 2də birlər ixtisar ediləcəyini görəcəyik. 1/2 PT * SV. PQR-in sahəsi 1/2-ə bərabərdir. Bu PR * Q-yə bərabərdir. PST3 bucağının sahəsinin PQR üçbucağının sahəsinə nisbəti 1/2 PT * SV / 1/2 * PQR üçbucağının sahəsinə bərabərdir. Bunu buraya yazaq. 1/2 PR * QV. Bunu bir qədər sadələşdirməyə çalışaq. 1/2-lər ixtisar edilir. PT/PR nəyə bərabərdir? PT/PR. PT/PR 4/3-ə bərabərdir. Yəni bu hədd 4/3-ə bərabərdir. Bu 4/3 * SV/QV-ə bərabərdir. Burada bir çətinlik yaranır. QV-nin nəyə bərabər olduğunu bilirik. QS-in qiymətini bilirik, lakin SV-nin nəyə bərabər olduğunu bilmirik. Belə bir sual yaranır. QS/QV 1/3-ə bərabər olarsa, bu zaman bu çəhrayı məsafə ümumi məsafənin 1/3 hissəsinə bərabərdir. Doğrudur? Çünki bu məsafə böl ümumi məsafə 1/3-ə bərabərdir. SV/ böl, Q = 3/2. Bu 1/3 olarsa, bu 2/3 olacaq. Odur ki, SV vur bütün bu ifadə 2/3-ə bərabər olacaq. Bu 2/3-dür. 4/3 * 2/3. 3-lər ixtisar edilir. 4/2 alınır. Bu 1/2-ə bərabərdir. Bu qədər. hx = 14 + x^2/4 h2m = 9m m nəyə bərabərdir 2m-in nəyə bərabər olduğunu müəyyənləşdirərək h2m-in qiymətini tapmaq üçün əvəz etmə tətbiq etməliyik 14 üstə 2m kvadratı böl 4 bunun 9m-ə bərabər olduğunu bilirik bunu bir qədər sadələşdirək 14 üstə 4m kvadratı böl 4 davam edək bu 9-a bərabərdir Bunlar ixtisar edilir. Bu tərəfdə 9m qalır. Sadələşdirək. 14/m kvadratı bərabərdir 9m kvadrat ifadə alındı. Bu aydın görünməyə bilər. Hər iki tərəfdən 9m çıxaq və tərəfləri yenidən yazaq. m kvadratı - 9m/14 = 0. m-i bu tərəfdə yazdıq. Hər iki tərəfdən 9m çıxdıq və m kvadratını qarşıda yazdıq. Burada kvadrat tənlik alındı. Bu tənliyi həll etməli, kvadrat tənliyin köklərini tapmalıyıq. Vuruqlara ayıraq. Ümid edirəm ki, bunu necə etməli olduğunuzu bilirsiniz. m - 7 vur m - 2 = 0. Bunu necə etdik? Elə iki ədəd tapmalıyıq ki, onların hasili müsbət 14, cəmi isə -9-a bərabər olsun. 7 * 2 = 14 və ya -7 * -2 = 14. Bunun mənfi olduğunu bilirik, çünki cəmi -9 olmalıdır. Əgər bunun səbəbini bilmirsinizsə, bu mövzu haqqında çəkilmiş videolara nəzər sala bilərsiniz. m - 7 * m - 2 = 0. m = 7 və ya 2-yə bərabərdir.